Bəli, Qarabağ istedadlar diyarıdır. Qarabağ eyni zamanda məşhur müğənnilər, xanəndələr, müəllimlər yetişdirib. Hansı ki, bu bizim üçün böyük bir irsdir və biz bu irsi tanımalıyıq və gənc nəsillərə də tanıtmalıyıq. Onlardan biri Qarabağın məşhur müəllimləri layihəsinin qəhrəmanı Tofiq Hacıyevdir. Layihənin növbəti siması görkəmli alim akademik Tofiq Hacıyevə həsr olunub. Dilçi, türkoloq alim Tofiq Hacıyev Cəbrayıl rayonunun Sultanlı kəndində anadan olub. O təkcə Azərbaycanda deyil, bütün türk dünyasında nüfuzlu dilçi alim kimi tanınıb. Akademik Tofiq Hacıyevin həyat yoluna nəzər saldıqda onun milli təəssübkeş ziyalı, təpədən dırnağa qədər əsl elm adamı olduğunu görürük. Sağlığında elmi məktəb yaratmış alimlərdəndir. O müəllim pedagog kimi də sevilib. Tofiq Hacıyev məktəbinin nümayəndələri müxtəlif sahələrdə tədqiqatlar apararaq dilçiliyimizi inkişaf etdirirlər. Alim 1962-67-ci illərdə Mirzə Fətəli Axundov adına Azərbaycan Pedagoji Dillər İnstitutunda müəllim və dosent vəzifələrində çalışıb. 1968-ci ildən Azərbaycan Dövlət Universitetində pedagoji fəaliyyətini davam etdirib. Nəsimi adına Dilçilik İnstitutunun direktoru işləyib. 1984-cü ildən Bakı Dövlət Universitetinin Türkologiya Kafedrasının müdürü vəzifəsində çalışıb. Təhsilin və elmin inkişafındakı xidmətlərinə görə Şöhrət Ordeni ilə təltif edilib. Xatırladaq ki, Qarabağın məşhur müəllimləri layihəsi çərçivəsində Qarabağda doğulan və vaxtilə pedagoji fəaliyyətlə məşğul olan tanınmış şəxslər barədə məlumatlar təqdim olunur. Layihənin məqsədi Qarabağın məşhur müəllimlərini yad etməkdir.